Laçın Xankəndi yolunda keçirilən etiraz aksiyasının iştirakçıları olan qeyri-hökumət təşkilatları nümayəndələrinin, ekofəalların və gənc könüllərin bəyanatı. Qeyri-hökumət təşkilatları nümayəndələrinin, ekofəalların və gənc könüllərin Azərbaycan Respublikasının Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərində təbii sərvətlərin qanunsuz istismarına etiraz əlaməti olaraq 2022-ci il tarixində 12-dən etibarən Şuşa ərazisində keçən Laçın Xankəndi yolunda başladığı dinç etiraz aksiyası 138 gündür ki, davam edir. Biz ötən müddətdə gecə gündüz fasiləsiz keçirilən aksiyada təbii sərvətlərimizin talan edilməsi ilə bağlı şüarlar səsləndirilmiş, beynəlxalq ictimaiyyət və təşkilatlarda Azərbaycan ərazisində törədilən ekoloji cinayətlərə son qoyulmasını istəmişik. Gənc könüllər və kafeyallar olaraq Azərbaycanın bu sahədə tələbini dünya ictimaiyyətinə çatdırmaqdan və öz haqlı mübarizəmizi aparmaqdan şərəf duyuruq. 138 gün ərzində minlərlə iştirakçının qatıldığı ekoloji aksiyada xalqımızın dəstəyini hər zaman hiss etmişik və bu dəstəyə bizi daha da ruhlandırmışdır. 23 aprel 2023-cü il tarixində Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən süveren ərazilərimizdə Ermənistanla sərhəddə Laçın Xankəndi yolunun başlanğıcında nəzarət buraxılış məntəqəsinin qurulması isə hər bir Azərbaycan vətəndaşı kimi bizi də qürurlandırır və sevindirmişdir. Çünki sərhəd nəzarət mexanizminin yaradılması, yolda hərəkət üzrə şəffaflığı, qanunun aliliyi və hərəkətin təhlükəsizliyini təmin etməklə istənilən təxribatın qarşısına alınmasına yönəlmiş bu qətiyyətli addım, həm də aksiya iştirakçılarının qismən hədəflərinə çatması deməkdir. Bildirmək istəyirik ki, biz ekofəallar və gənc könüllər tələblərimizi qismən nail olduğumuzu, eləcə də dövlət nümayəndələri tərəfindən bizə dəfələrlə edilən müraciətləri nəzərə alaraq 28 aprel 2023-cü il saat 18:00-dan etibarən etiraz aksiyamızı müvəqqəti dayandırmaq barədə qərar qəbul etmişik. Edirik ki, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarını dayandırılmasına, ekoloji və digər fəsadlarla bağlı monitoringin keçirilməsinin təmin olmasına dair sülh məramlı kontingentinin komandanlıqlarından tələblərimiz qüvvədə qalır. Və bu tələblər yerinə yetirilməyəcəyi halda aksiyanın yenidən bərpa olması hüququ öz üzərimizdə saxlayırıq. Gün ərzində bizə dəstək göstərən Azərbaycan vətəndaşlarına ərazidə təhlükəsizliyimizin təmin edilməyində əməyi olanlara, sağlamlığımızın keçiyində duran könüllü tibb işçilərinə, aksiyamızın tələblərini dünya ictimaiyyətə çatdıran yerli və xarici kütləvi informasiya vasitələrinə dərin təşəkkürümüzü bildiririk. Və bir daha bəyan edirik. Ekoloji cinayətlərə son! Ekoloji cinayətlərə son! Azərbaycan ayaqdır, sərvətinə dayaqdır! Azərbaycan ayaqdır, sərvətinə dayaqdır! Azərbaycan vahiddir, sərvətinə sahibdir! Azərbaycan vahiddir, sərvətinə sahibdir! 28 aprel 2023-cü il.